ABŞ'dan Türkiye'ye karşı soykırım şerri PKK ameliyatından sonra atıldı. Türkiye buna cevabı yine de PKK'ya karşı ameliyatla başlamakla verdi. Kanal 13 Telegraf.com istinadan haber verir ki, bunu Türk siyasi ekspert Taha Dağlı deyib. Prezident Erdoğan Biden'le danışıp dəstək astıqdan sonra hərbi qüvvələrimiz İraqın şimalında PKK terror təşkilatına karşı Pəncə Şimşək və Pəncə İldırım əməliyyatlarına başladı. Artık orada PKK'nın sığınacağı bir dəliş də yoxdur. Pəncə əməliyyatlarının Sincar'da devam etdiriləcəyi gözlənilendir, ekspert bildirib. Biden'in soyqırım iftirasına gəldikdə Taha Dağlı qeyd edib ki, Amerika lideri məlum açıqlamasında Yunanlara xoş görünməyə çalışıb. Biden o mətndə İstanbul ifadəsinə yer vermir. Yunanistanı məmnun etmək üçün Konstantinopol ifadəsini işlədir. Yeni Zelandiyada məscidlərdə müsəlmanlara qarşı qətliyam törədən terrorçunun dediyi kimi, o terrorçu da qətliyam edərkən Konstantinopol deyirdi. Əlbəttə Biden ermənilərə qucaq açdı, amma hamısına yox. Xüsusilə soyqırım iftirası ilə İsrailə Ermənistanın başında dayanmasını istədiyi Paşinyana hədiyyə vermək istədi. Çünki ABŞ Paşinyanın əlini gücləndirməklə Qafqazı dizayn etmək istəyir. ABŞ Qarabağda özünə yer edən Rusiyaya qarşı Paşinyanı meydana çıxara bilər. Bu da bölgədə aranın yenidən qarışmasına yol aça bilər. Bidenin soyqırım açıqlamasına Ermənistan müxalifətinin verdiyi təpkiyə baxdıqda hər şey aydın olur. Çünki Paşinyan əleyhdarı olan Rusiya yönümlü ermənilər ABŞ'ın bu soyqırım açıqlamasıyla Qarabağda nəzarət mərkəzi quracağına inanır. ABŞ illərdir əlində tutduğu kartı indi oynadı. Həm Ermənistan, həm Yunanistan, həm də PKK üçün.